Mən anar doktoru internetdən tapmışam. Mən özüm Rusiyada yaşayıram. Mən baxmışam onun bütün videolarına və görmüşəm, dərk eləmişəm. Allah Teala birinci növbədə hər bir Azərbaycanlı, xalqın, millətin, dövlətin istəyən hər bir Azərbaycanlı qorusun. Anar doktor çox gözəl həkimdir, çox gözəl insandır. Mən də onu gözəl insan olduğu üçün gəlmişəm. İnşallah əməliyyatımız uğurlu olar. Bir ömür boyu anar doktora təşəkkür edirəm, minnətdar olaram. Pasientimiz Rusiya Federasiyası Ulyansk şəhərində yaşayır. Oranın vətəndaşıdır. Proktoloji problemləri olub. Bir neçə dəfə orada müraciət eləyib proktoloqlara. Mürəkkəb bir fistulu var. Risk eləməyib. Bəli, orada da deyiblər ki, bu əməliyyatın çox təhlükələri ola bilər. Düz də düşünülüb, yəni mütəxəssis etməsə, harda olmasından asılı olmayaraq. Bax, bu əzələ qatı var. Burada xarici sfinkter əzələsi deyirik. Bu fistula yolu artıq onun arxasından keçir. Ekstra sfinkter formadır. Əgər bu əzələ zədələnərsə, insan ömrü boyu qaz qaçırma, nəcis qaçırma problemini yaşaya bilər. Bütün bunları nəzərə alıb, təbii ki, bunu mütəxəssis eləməlidir. Fistula yolunu ayırmışam. Əzələdən tam şəkildə götürdük. Və artıq yeni üsul olan enmə üsulu ilə daxili dəliyin qapadılmasını icra edirik. Sənə uğurlar qardaş, düz seçimdir. Yəni, Azərbaycan həkimi bütün dünyada mən deyərdim ki, ən savadlı və ən məsuliyyətli, xəstələri özünün doğması kimi qəbul edən həkimlərdir. Allah işinə var eləsin qardaş.